Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliklərinin fəaliyyətinin təşkili qaydası açıqlanıb. Publika.az xəbər verir ki, bu Prezident İlham Əliyevin fərmanı ilə təsdiq edilmiş Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəlikləri haqqında əsasnamədə öz əksini tapıb. Sənədə əsasən xüsusi nümayəndəliyin strukturunu və ştat vahidlərinin sayını Azərbaycan Respublikasının Prezidenti müəyyən edir. Xüsusi nümayəndəliyə Azərbaycan Respublikasının Prezidenti tərəfindən vəzifəyə təyin və vəzifədən azad edilən və birbaşa Azərbaycan Respublikasının Prezidentinə tabi olan Azərbaycan Respublikası Prezidentinin müvafiq ərazidə xüsusi nümayəndəsi rəhbərliyə edir. Xüsusi nümayəndə xüsusi nümayəndəliyə həvalə edilmiş vəzifələrin yerinə yetirilməsi və hüquqların həyata keçirilməsi üçün şəxsən məsuliyyət daşıyır. Xüsusi nümayəndənin Azərbaycan Respublikasının Prezidenti tərəfindən vəzifəyə təyin və vəzifədən azad edilən müavini ola bilər. Xüsusi nümayəndənin müavini xüsusi nümayəndənin ona həvalə etdiyi vəzifələri yerinə yetirir və buna görə şəxsən məsuliyyət daşıyır. Xüsusi nümayəndə onun müavini xüsusi nümayəndəliyin əməkdaşları Azərbaycan Respublikası Prezidentinin administrasiyasının əməkdaşlarıdır. Xüsusi nümayəndəliyin əməkdaşlarının işə qəbulunu və işdən azad edilməsini, onlar barəsində həvəsləndirmə və intizam tədbirlərinin tətbiqini Azərbaycan Respublikası Prezidentinin administrasiyasının rəhbəri həyata keçirir. Türkiyədə keçirilən qış təlimi 2021-ci ildə Əlahiddə İmum Qoşun Ordunun hərbi qulluqçuları yüksək peşəkarlıq nümayiş etdirirlər. Bu barədə redaktor.az-dan Müdafiə Nazirliyində məlumat verilib. Bildirilib ki, Əlahiddə İmum Qoşun Ordunun hərbi qulluqçuları təlimə hazırlıq məşqlərini bitirərək aktiv fazada fəaliyyətlərini icra edirlər. Hərbi qulluqçularımızın bir qrupu Qars şəhərindəki təlim mərkəzində, çətin relyefli və qarlı ərazilərdə, digər bir qrupu isə Kayseri şəhərində paraşütçü komandalar hazırlayan mərkəzdə məşqlərə cəlb olunublar. Çətin iqlimi və relyefi ilə fərqlənən ərazilərdə döyüş əməliyyatlarının aparılması tapşırıqlarını yerinə yetirən heyətlərin ərazidə məskunlaşma qabiliyyətləri və təchizatları da yoxlanılır. Həfsanda yaşayan və iki oğlunun itkin düşdüyü iddia olunan Rəna Kazımova əslində ruhu xəstə imiş. Axar.az xəbər verir ki, bu barədə beynəlxalq hüquq üzrə professor hazırda şəhid ailələri və qazilərlə bağlı yardım kampaniyaları və araşdırmaları aparan Fərhad Mehdiyev qeyd edib. Rəna Kazımova haqda dünən gecə bir status paylaşmış, şəhidlərə və şəhid ailələrinə verdiyimiz dəyərdən dolayı bu olaydan narahatlıq keçirmişdi. Lakin məsələyə ictimai diqqət artdıqdan sonra qadının ruhu xəstə oldu və ictimaiyyəti yanıltdığı məlum oldu. Yəni, bu cür itkin düşmüş iki oğlumuz yoxdur, deyə Mehdiyev bildirib. Fərhad Mehdiyev belə itkinlərimizin olmadığına görə sevindiyini bildirib və narahat etdiyi üçün hər kəsdən üzr istəyib. Həm də hər birinizə təşəkkür edirəm ki, şəhid mövzusuna həssaslıqla yanaşırsınız. Əsas odur ki, biz şəhid ailələrinə və qazilərimizə heç vaxt biganə qalmırıq, xalq, vətəndaş və dövlət olaraq. Qeyd edək ki, ötən gün Mətbuat Şurası məsələ ilə bağlı bəyanat yayaraq Rəna Kazımovanın ümumiyyətlə övladının olmadığını bildirib. Fevralın 4-də günorta saatlarında Ağdam rayonu ərazisində partlayış baş verib. Redaktor.az-ın məlumatına görə, Müdafiə Nazirliyindən bildirilib ki, hadisə nəticəsində əsgər Zeynalov Qubad İslamoğlu həlak olub. Digər iki hərbi qulluqçumuz Babayev Nemət Novruzoğlu və Məlik Məmmədov Balaqardaş Mübarizoğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Hazırda yaralılar həkim nəzarətindədir, həyatları üçün təhlükə yoxdur. Hadisə ilə bağlı cinayət işi açılıb, araşdırılma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olan hərbi qulluqçumuzun yaxınlarına dərin hüznlə başsağlığı verir. Rəhman Tofiqoğlu Hacıyev Qarabağ Dirçəliş Fondunun İdarə Heyətinin sədri təyin edilib. Redaktor.az-ın məlumatına görə bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncamda deyilir, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərarı alıram. Rəhman Tofiqoğlu Hacıyev Qarabağ Dirçəliş Fondunun İdarə Heyətinin sədri təyin edilsin. Görünür Ermənistanın vətənin xilası uğrunda hərəkatına yeni nəfəs vermək istəyirlər. İndiki format özünü doğrultmadı və bunu ən azı Robert Koçaryanın seçkilərdə iştirak etmək niyyətində olduğunu bəyan etməsi də təsdiqləyir.
Yeni Sabah Nöqtaz bildirir ki, bunu erməni siyasi eksperti Aşot Səfəryan deyib. Aşot Səfəryan qeyd edib ki, Köçəryan müxalifət hərəkatına öz dəstəyini və rəğbətini gizlətməyib. Digər erməni ekspert Nurayr Dunamalyanın fikrincə isə Manukyanın başnazirliyi üzrə plan ifrası oğlayıb və indi daha güclü şəxsin namizədliyi irəli sürülməlidir. Məsələn, Robert Köçəryanın bu mövcud çağırışlara cavab olar və elektoral dəstəyin potensialını və indiki səviyyəsini itirməməyə imkan verərdi. Politolog Stepan Danielyan qeyd edib ki, hərəkətə daxil olan qüvvələr arasında seçkilərdə Köçəryanı dəstəkləyəcək və onun siyasi dayağı olacaq partiyalar mütləq tapılacaq. Lakin bu qüvvələrin adını çəkməyə risk etməyib. Fitness məşqçisi Kamil Zeynallı vətən naminə və Milli Ordu 100 medalı ilə təltif edilib. Axar Nöqtaz xəbər verir ki, bu barədə Kamil Zeynallı Facebook səhifəsində qeyd edib. Təltif edilməsi ilə əlaqədar Prezident İlham Əliyevə səfərbərliyi və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin rəisi General Arzu Rəhimova və onun birinci müavini Mayıl Şahverdiyevə təşəkkür edən Kamil Zeynallı medalların ona sabah təqdim ediləcəyini bildirib. Fevralın 1-dən etibarən ölkə ərazisində orta məktəblərdə ibtidai siniflər üçün tədris bərpa olunub. Fevralın 15-dən isə ali və orta təhsil müəssisələrində tədrisin bərpası bir az da genişləndiriləcək. Həmin gündən ali məktəblərdə praktik əyani təhsil alan tələbələrin, orta məktəblərdə isə 5-9-cu sinif şagirdlərinin tədris prosesi başlanacaq və bu da paytaxtda sərnişin sayını daha da artıracaq. Bakıda hələ ki metro stansiyalarının fəaliyyətinin bərpa etməməsi həmin vaxtdan etibarən avtobuslarda sərnişin sıxlığına səbəb ola bilər. Problemin aradan qaldırılması üçün xüsusi karantin rejimlərinə əməl etməklə metropolitenin fəaliyyətini bərpa etməsi vacibdir. Yeni Sabah Nöqtazın məlumatına görə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov bildirib ki, Nazirlər Kabineti yanında operativ qərargahın qərarı ilə metropoliten fəaliyyətini dayandırmasına baxmayaraq qurum istənilən vaxt fəaliyyətə bərpa etməyə hazırdır. Metronun fəaliyyətini dayandırması və ya bərpası pandemiya dövründə birbaşa operativ qərargahdan asılıdır. Metronun sərnişin daşıma fəaliyyətini bərpa etməsi barədə qərarı yalnız bu qurum verə bilər. Buna baxmayaraq metropolitenin müvafiq sənədlərə uyğun olaraq mütəmadi tunellərinin, stansiyaların, maşın mexanizmləri və avadanlıqların saz vəziyyətdə olması üçün gündəlik iş rejimi şəraitində tədbirlər həyata keçirilir. Hazırda metro fəaliyyətinə başlamağa tam hazırdır. Əgər operativ qərargah metronun fəaliyyətini bərpa etməklə bağlı hansısa bir qərar açıqlayacaqsa, metro sərnişinlərini qəbul etməyə hazırdır. Hüquqşünas Aslan İsmayılovun Yeni Sabaha müsahibəsi. Aslan bəy, sabiq nazir Səlim Müslümov həbs olundu. Həbs qərarını necə qiymətləndirirsiniz? Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov məhkəmə qərarı ilə həbs olundu. Səlim Müslümov əvvəllər də həbs edilmişdi və həbsdən sonra daha da yüksəlib nazir oldu. Qorxuram bu dəfə də azad olub baş nazir ola. Qeyd edim ki, Səlim Müslümov vəzifədə olmuş məmurlar sırasında korrupsiya sahəsinin ən mükəmməl professorudur. Məhz onun maxinasiyaları sahəsində 10 minlərlə təqaüdçünün 50-lin haqqı yeyildi. 10 minlərlə fırıldaqçı isə heç bir hüququ olmadan təqaüdlər, müavinətlər aldı. Həyat ədalətlidir deyəndə belə işləri nəzərdə tutmuşam. Ancaq çox heyib ki, Azərbaycanda ədalət yerini tutana qədər 100 minlərin haqqı yeyilir. Sizcə bundan sonra həbs dalğası davam etməlidirmi? Hansı məmurlar həbs olunmalıdır? Bəli, başqa məmurlar da həbs edilməlidir. Ziya Məmmədov, Əli Həsənov, Cahangir Əsgərov, Qaçqın.com Əli Həsənov və bütün dəstəsi həbs olunmalıdır. Onlar milyardları oğurlayıb, aparıb gedib. Prezident son çıxışında məmurların adını çəkdi. Sizcə vəziyyətin bu həddə çatmasına səbəb nə oldu? Bizim ən böyük problemimiz odur ki, hər şeyi bir dəfərdən gözləyirik. Bir vətəndaş olaraq hamımız tələb etməliyik. Yeyintiyə yol vermiş adamlar sadəcə vəzifədən çıxıb getməklə kifayətlənməməlidirlər. Amma mən indi əksini görürəm. Əli Həsənov 100 milyonları oğurlayıb. Mən bu barədə yazıram. Yazanda da deyirlər ki, Aslan İsmayılov şəxsi münasibətini çürüdür. Mənim Əli Həsənovla nə şəxsi münasibətim, nə də biznesim olub. O həm dövlətin əmlakını mənimsəyib, həm də bu xalqın əxlaqına, mədəniyyətinə ermənidən daha pis zərbə vurub. Məhz Əli Həsənov Azərbaycanda riqqətli jurnalistikasını yetirib ki, onun kökünü kəsmək mümkün deyil. Belə həbslər olan zaman sosial şəbəkələrdə bəzən yazırlar ki, bu heç də onların həbsi deyil, gündəmi dəyişmək üçündür. Buna münasibətiniz necədir? Onu deyə bilmərəm, amma bu qədər zarafat olarmı? Mən ad çəkmək istəmirəm, bəs onlar mübarizəni necə görürlər?
6 nəfər icra başçısı, nazir müavini həbs olunub. Onlar o qədər öyrəşiblər ki, bir tərəfdən həbs olunub, digər tərəfdən yenə eyni addım atır. Bunu da günahkar Azərbaycan vətəndaşlardır. Ona görə ki, biz qorxağıq, haqqımızı yeyirlər, susuruq. Özümüzə lazım olanda rüşvət verib məsələni həll etmək istəyirik. Həmin Səlim Müslümova minlərlə insan rüşvət verib ki, qanunsuz əlillik sənədi alsın. Bəs nəyə görə Səlim Müslümovun həbsi bu qədər yubadıldı? Mən belə şeyə qarşı etirazımı bildirirəm. Bugün Əli Həsənovun cinayətləri göz qabağındadır. Niyə həbs olunmur? Ziya Məmmədov ölkəni bu qədər tarmar edib. Bəs niyə həbs edilmir? Mən hələ vəzifədən gedənlərin adını çəkirəm. Hazırda vəzifədə oturan məmur oliqarxların da hamısını həbs eləmək lazımdır. Bu dəqiqə yoxlama olsa, hansını araşdırsalar, altından 100 milyonlarla yeyinti çıxacaq.